İcbari Tibbi Sığorta Agentliyi tərəfindən həmçinin ölkəyə 65 ədəd yeni təcili tibbi yardım avtomobili gətirib və bu gətirilən avtomobillərin xüsusi özəlliyi ondan ibarətdir ki, avtomobillər hər növ xəstə olan pasiyentlərin daşınmasına imkan verir. Və ümumilikdə onu çatdıra bilərik ki, Azərbaycan üçün bu təcrübə var və COVID-19 pandemiyasından əvvəl də Azərbaycana təcili tibbi yardım avtomobilləri gətirilmişdi və həmin avtomobillərin məhz nəzarətində, məhz onlarla tanış olmada da Cənab Prezident İlham Əliyev şəxsən öz iştirak etmişdi. Bu isə onun göstəricisidir ki, kiçik məsələdən böyük məsələyə qədər hər bir məsələyə dövlət başçısı özü nəzarət edir. Və bugün gətirilən 65 ədəd yeni avtomobillə bağlı İcbari Tibbi Sığorta Agentliyinin departament rəhbəri var yanımda, Aynurə xanım. Ondan məhz məlumat alacaq. Aynurə xanım, salam, xoş gördük. Xeyirli olsun, uğurlu olsun, mübarəksiz deyək. Məhz bu avtomobillərlə bağlı ətraflı məlumatı sizdən alaq. Mən artıq qeyd etdim ki, bütün pasiyentlərin daşınmasına imkan verəcəm. Ətraflı məlumatı buyurun siz izah edin. Təşəkkür edirəm. Qeyd etdiyiniz kimi 65 ədəd avtomobil alınmışdır 2022-ci il ərzində. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi bu avtomobillərin alınmasının əsas məqsədi odur ki, göstərilən tibbi xidmətlərin keyfiyyəti artırılsın, əhalinin əlçatanlığı və göstərilən tibbi xidmətlərin operativliyi təmin olunsun. Bu məqsədlə 20 ədəd reanimobil alınmışdır. Siz onu bayaq göstərdiniz, belə də göstərə bilərik. Əgər fikir verirsinizsə, hündürlüyü həddindən çox yüksəkdir, eyni zamanda genişdir. Bu isə ona imkan verir ki, burada eyni zamanda reanimasiya tədbirləri həyata keçirsin. Yəni xəstə ağır vəziyyətdədir. Stasionarda göstərilən reanimasiya tədbirlərini burada da keçirmək mümkündür. Əvvəlki avtomobillərdə bu mümkün deyildir. İçərisi çox genişdir. İki həkim eyni zamanda burada reanimasiya tədbirlərini həyata keçirə bilər. Bundan başqa, burada həm ilkin, həm təcili və təxirəsalınması yardımı həyata keçirmək mümkündür. Və burada 2 ədəd oksigen balonu ilə təchiz olunmuşdur. Bu isə ona imkan verir ki, çox uzaq məsafələrə xəstə daşınsın. Digəri isə perinatal küvezlidir. Onu da göstərək izləyicilərimizə. Bəli, perinatal küvezlidir. Əgər rayonlarda, hər hansı bir bölgədə xəstə yeni doğulmuşda, patoloji yeni doğulmuşda bir problem olarsa, onu hansısa perinatal mərkəzə, Bakıya və s. yerə çatdırmaq lazım olarsa, bu küvezdən istifadə oluna bilər və xəstə gələrkən də eyni zamanda ona yardım göstərmək mümkündür bunun vasitəsilə. Yerdə qalanlar isə gördüyünüz kimi əvvəlki digər tipli təcili. Daha yüngül xəstələr üçün nəzərdə tutulmuş. Təcili yardım və təxirəsalınmaz adi avtomobilidir. Burada isə daha yüngül şəhər içi daşınmalar üçün daha çox nəzərdə tutulmuşdur. Aynurə xanım, bu avtomobillər, 65 ədəd yeni təcili tibbi yardım avtomobilləri Bakıda, paytaxtda yoxsa digər rayonlarımızda da istifadə olunacaq? Ehtiyaca uyğun TEP tərəfindən bütün ölkə üzrə paylanacaqdır. Onu da deyim ki, bu indiyənə kimi 2020-ci ildən agentlik təcili yardım avtomobillərinin alınmasına başlayıbdır. 2020-dən bu yana bu 65 ədəddə daxil olmaqla 249 ədəd təcili və təxirəsalınmaz avtomobil alınmışdır və TEP-ə təhvil verilir. Onlarsa ehtiyaclara uyğun bu paylamanı həyata keçirirlər. 2023-cü ildə də yenidən təcili yardım avtomobillərinin alınması nəzərdə tutulmuşdur. Sayla bağlı məlumat varmı? Sayla bağlı hələ dəqiq məlumat yoxdur, amma düşünürük ki, bu 65-100 arasında olacaqdır. Onu da qeyd edim ki, 2022-ci ildə bu 65 ədəd avtomobilin alınmasına hardasa 8 milyona yaxın vəsait xərclənmişdir. Təşəkkür edirəm, çox sağ olun. Bəli, qeyd etdiyimiz kimi təbib tərəfindən məhz təcrid, daha doğrusu İcbari Tibbi Sığorta Agentliyi tərəfindən Azərbaycana daha 65 ədəd yeni təcrid tibbi yardım avtomobilləri gətirib. Bu saatda çatdıracağımız informasiya bunlardan ibarətdir. Realda qalın.